internatda böyüyen Reşad. Orada böyüdüyü müddətdə də yani heç kim gəlib gedməyib yanına. Onun ürək parçalayan həyat hekayəsi. Bu həyatla barışmışam. Mən yaşadıqlarım heç kim belə yaşamayıb. Reşad və Vüsalə üçün studiyaya kim gələcək? Həyat yoldaşının onu boşadığını bilən Günnarə şok keçirdi. 2013-də xəbərim olmadan məhkəmədən boşayıb məni. Aylardır yoxa çıxan Ceyhun. Atası içir, dözə bilmir. Onun yoxa çıxmasında atasının əli varmı? Ağdərə döyüşlərində xilas elədiyi yaralıların axtarışına çıxdı. Kimlərsə sağ qalmış olar yəqin ki. O yaralılardan kim sağdı? Oğlunu evləndirmək üçün bizə danışa gəldi. O həmin qız, qoy elə ana da məni bilsin. Ananın bu istəyinə oğlu nə deyəcək? Bugün saat 16:00-da bizə danışda.